Öten gece Baçı'da yerleşen klubların birinde kütlevi dava düşüb. Davada məşhur aktrisa Pervin Abiyeva və işdən çıxarılan polis sevgilisinin də olduğu bildirilib. Oxu azın əməkdaşı hadisənin təfərrüatını öyrənmək üçün Pervin Abiyeva ilə əlaqə saxlayıb. O söz gedən məsələyə bu cür reaksiya verib. Bütün saytlarda gecə klubunda baş verən davada mənim də olduğum barədə məlumatlar yayılıb. Bu həqiqəti əks etdirmir. Mənim bu davadan xəbərim belə yoxdur. Heç Bakıda da deyiləm. Araşdırmadan mənim adımı davalardan hallandırmaq heç bir məntiqə sığmır.